Mən bir kişiyi baxır ey bizə qızın. Xahiş et mən elə. Qız baxır indi. Oturub qah baxsın. Dava düşəcək. Niyə düşür? Mən deyim, bir sözümü gərək deyim. Mən 30 ildir evlənmişəm bu xanımla. Atama nəhlət, əgər yalan desəm. 30 dəqiqə mənim yoldaşım məndən küsməyib. Mən də Rəna xanım. Bəli. Yoldaşım.